AB çift toxumun AB beraber AE ile beraber C. AB beraber AE. Bunu qrafik yazalım. AB beraber AE ile beraber C'ye. Burada şekilde oxşanır ama elədir. AF 1'dir. Sonra böyle DF 15'dir. D'ye B'ye tam. B'ye beraber sual. Böyle. Demek ki A, burada AF 1'dir. AF uzunluğu 1'dir. Buraya yazıp 1. DF 15'dir. DF. Bu kütük uzunluğu 15'dir. B'ye de B'nin tosu hoşumuzda. B'ye yazdık X. B'ye X yazar aktarılan taraf. Burada şartta deyir ki AB sonra AY bir de CY. Bunlar birbirine beraber. Burada mesela F'nin uzunluğu bilmirik. Burada Y yazsam. Bilmiyorum ben de F'nin uzunluğu. Onda AY'nin bütün uzunluğu olacak. Y plus 1. Bu da AY'de AB'ye beraber daxil. Onda AB'nin uzunluğu da Y plus 1 olacak. Mesela sonra bir de SY. SY'nin uzunluğu olacak. Y plus 1. Çünkü bunlar hamısı birbirine beraber. Sonra AF'in uzunluğu 1 verir. Onu yazdık. Bir de DF'de 15'tir. DF. DF 15 ise ona Y'den uzun olacak. 15 çıxılsın Y. Belə. Vəssal. Bizdə belə bir xassə var ki, toxunanın kvadratı bərabərdir. Kəsənin bölündüyü hissələrin hasılı, belə deyək. AB'nin kvadratı, yəni çevrə xaricindən iki nöqtədən, çevrə bir dənə toxunan və kəsən çəkilərsə, onun toxunanın kvadratı AB'nin kvadratı bərabərdir. AF vurulsun, hamısı A'dan başlayır, bak şurada şərtlər. AF vurulsun, bütün AD kəsənin uzunluğu. AD. AB'nin qiyməti Y plus 1'dir. Y plus 1'in kvadratı beraber AF 1'dir. Burası AD. AD bütöv uzunluğudur. AD'nin bütöv uzunluğu B tapa bilərik. Bizden burada demiş ki DF 15'dir. D'nin F'e kadar mesafe bütöv mesafe 15 idi onun üstteki. Bu 15'dir. Buradan buraya kadar 1'dir. Onda olacak 16. 1, 15, 16 edecek. Onda Y plus 1 de beraber olacak. Kök altın 16. Daha plus minus yazmıyorum. Çünkü mesafe mənfi olabilir mesafe. Y plus 1 de beraber olacak 4'e. Y beraber olacak 3'e. Y'nin uzunluğu da artık 3. Bura 3 üstü yok. Demek bura 3 oldu. Y 3'dü. Onda bura 15'den Y'nin yerine 3 koysam burada olacak 12. Burada görürsünüz ki kəsişən vətərlər var. F'de vətəri ilə B'si vətəri Y nöqtəsində kəsişiblər. Biz de biliyoruz ki kəsişən vətərlərin bölündüyü hissələrin hasılına bərabərdir. Yəni B'ye məsafəsi, B'ye vurulsun, Y'si bərabərdir. F'ye vurulsun, F'ye vurulsun, Y'dir. Yəni hər kəsin qiyməti yazırıq. B'ye uzunluğu X'dir, Y'sinin uzunluğu Y plus 1. Y'de 3 tapmışıq. O da üçüncü bir yana 4 edəcək. Bərabər F'ye uzunluğu 3'dür, Y'de uzunluğu da 12 tapmışıq. 4 ve 12'yi çarparım. 1, 3. X de beraber olacak. 9'a. Bizde B'nin uzunluğu istedik. Bu olacak 9. Çevre üzerinde arıza olarak BCD noktaları verilmiştir. S noktasından çevreye çekilen toxundan ya DB beta uzantısı K noktasını kesişir. Aha. Demek çevre üzerinde BCD noktaları verilmiştir. Arıza. Bir tane çevre seçer. Bu olsun B noktası. Bu olsun S noktası. Bu da olsun D noktası. Bir tane arıza. Sonra deyir ki, vermiş S noktasından çevreye çekilen toxundan. S noktasından çevreye çekilen toxundan. Deyir ki, çevreye çekilen DB vətənin uzantısını K noktası kəsir. Gel bu B'ni buradan göstereyim. Belə edək, bir dəqiqə. Biz D burada olsun, D. B de burada olsun belə. DB vətənin uzantısı. Belə uzadaq bu. DB deyir, elə mi? DB. Burada DB deyirsə, belə çekilmək. Bir dəqiqə gözləyim mən bunu. Elə, çünki DB deyir. İstiqamət bu tərəfət. DB. D burada olsun. B burada olsun. Eyni şey deyelim. Yine BCD ve arzı noktalar. Bu vətəri belə uzadaq. Bak bu tarzı yerden, bak böyle uzadırıq. Ve S notasından da bu çevre, S notasında çevre toxunan yani düz kat çekirik. Yine burada eğri kim düştü? Bu kırılmamalıdır, sımmamalı, düz gitmelidir. Böyle, böyle olmalı. Bu düz kat. Bir tane toxunan çekirik böyle. Sür. Demek burada deyir ki, K notasında kəsişir deyir. S notasından çekilen toxunan deyir. DB bətərin uzantısıyla K notasını kəsişir. Bak böyle olur. Sonra deyir ki, bu uzak DKC 60 derecedir. DKC, bu uzak 60 derecedir. Aha. Sonra deyir ki, KB'nin. BD'ye nisbəti bərabərdir. 4'ün 5'e nisbəti. Nisbət görəndə mütənasib məsafə deyir X olsun. KB məsafəsi olacaq. 4 ikiz. BD vətən uzunluğu olacaq. 5 ikiz. Sonra KC 12'dir. KC uzunluğu verir 12. Sonra deyir ki DC vətən uzunluğu tapın. DC vətən uzunluğu tapın deyirsə demək DC vətəni çəkməlidir, birləşdirməlidir. Bura yazaq Y. Buranı soruşur. Demiş Y tapmalıyıq. Y bərabər sual işarəsində. Bizə bu 60 dərəcəni elə bilə vermir bizə. O 60 dərəcə istifadə eləməliyik. Deməli biz görürük ki, baxın, burada yine çevre xaricindəki nöqtədən çevirə bilən toxunan çəkilib bir dənə kəsən. Və ya ki üstündən istifadə edə bilərik. Toxunan kvadrat, ya KC-nin kvadratı bərabərdir. KB vurulsun. Hamısı K'dan başlayır. Bax gördük K'dan. KD. Bu düsturu əsasən Y-ni buradan silək sonra yazarıq. KC kvadrat, ya 12 kvadrat bərabər olacaq. KB 4X-dir, vurulsun KD. Düzbor 9X-dir burada.
Demek bu olacak 36 x kvadratı beraber 144. X kvadratı beraber 144, 36 bölümden 3 4. X de beraber olacak 2. X çıxırsa demek biz KB'nin uzunluğunu tapa bilərik, hamısının uzunluğunu tapa bilərik. Qaldı Y. Buradan da biz sinüs tutma teoremini istifadə edə bilərik. Bak KSD üç bucaqda, KSD üç bucağında 2 verirsin mi? 60 dərəcə bucaq qarşısında duran tərəfi axtardı bizdən. Biz KD'nin uzunluğunu da zubor uzunluğunu tapdıq. KD'nin uzunluğu olacaq 9X verir da. X'de 2 tapışıq, bu da olacaq 18. Kosinus tutma teoremini istifadə edərək biz Y'in uzunluğunu tapa bilərik. Yani Y'in kvadratı bərabərdir. Qalan iki tərəfin kvadratı cəmi 12 kvadratı. Üstə gedək 18'in kvadratı. Çıx, 2 vurulsun 12 bırak 18. Vurulsun. Bu taraf arasındaki kalan uzağın kosinüsü. Kosinüs 60 derece. Ona ilk kvadrat beraberdi. Bu 144 dedi. Plus 324. Kos 60 derece 2'de 1 edilir. 2'de 1'de bu çıxsa gidecek belə. Çıxar 12'de 18'e vuranda deyilsin 216 edilir. Ve 12'de 10'a vuranda 120. Bu da 90. 120 ise 96 yanında 216 edilir da. 216 edilir. Sonra da işte bunlar hesaplamayı ilk kvadrat beraberdi. Bunlar toplayan 8, 6, 4, 4, 68 çıxılsın 216. İlk kvadrat beraberdir. 2, 5, 2, 252, 252 gelir. İlk de beraber kök altında 252. Bu da 9'a bölünür. 2 verirse rəqəmlərin 9 edir. Bunun 9 vurulsun. 25 için 9, 18, 7, 72. 72'de 9, 8 defa, 28. 9'dan kök altında 3 çıxır. 28'de de 4 vurulsun 7 kimi asa. Buradan 2 çıxacak, kalacak kökün altında 7. Bu da olacak 6 kökde 7. Yani cevap C variantı. Biraz perakoz yazdım. Yani hiç başa düşürüz. Deyir ki, mərkəzi O noktasında radiusu 9 cm. Radius L beraber 9 cm. Olan çevrenin karşısındaki C noktasında CA kesen çekilmiştir. Bu da AOS 90 derece ve bu CO 12'dir. CO mesafesi 12'dir. BS'in tap deyir. BS beraber suala. CO uzunluğu 12'dir. Bakın radius 9. Biz bilirik ki çevrenin merkezi ve çevrenin ikna noktasını birleştirdik. Parça radius deyir. OE'dir radiusdu. OA'dır radiusdu. Bu da ikisi 9'a beraberdi. CO'nun uzunluğu 12 ise, pütov uzunluğu 12 ise. Onda 12'den 9 çıxanı YS'nin uzunluğu tapacağı 3. Vəssalam. Bizden de BS'nin uzunluğu istedik. BS'nin uzunluğunu yazırıq X. Burada biz ne edə bilərik? Bax, onunla B'ni birləşdirə bilərik. Mərkəzlə bu B nöqtəsini birləşdirsək, B nöqtəsini birləşdirsək. Bu da radius olacaq öz növbəsində. Bu da 9-a bərabər olacaq belə. Aha. Sonra burada düz bucaqlı bucaq alınıb, onu görürük biz konkret. Düz bucaqlı bucağın bir katetin uzunluğu 9-dur, bir katetin uzunluğu 12. Ona AC'nin uzunluğunu zubor tapa bilərik. Fiqur teoreminə görə. Bu 144 edir, bu da 81. Toplayanda 225 edir, 15 olur çıxır da. Yəni 9 12 15 bucaq. Fiqur üstlüyü. O nöqtəyə nəzər. Bunu yazdıq. Sonra qaldı nə? 9, 12, 2, demə 15. Bura AB uzunluğunu tapalıyıq. Burada düz bucaqlı bucaq var. Deməli, bir dəqiqə. Radiuslardır bunlar. Bir dəqiqə. Demə bu düz bucaqlı bucağın nöqtəsi. Aha, bunu belə uzatsaq. Bax, belə uzatsaq. Bura baxın. Bu tərəfə doğru uzatsam. Niyə uzadıram? Düstur tətbiq eləmək üçün tərəf. Lütfən bir kənara çəkim. Yaxşı olsun. Bura yazım özümdən bir dənə K. Bu da radiusdur da. Buranın uzunluğu olacaq 9. Belə düsturumuz var da. Çevrə xarizindəki nöqtədən çevrəyə 2 dənə kəsən çəkilibsə, ona belə düsturumuz var bizim. C-yə vurulsun. SK bütöv uzunluğu. Yani onu tamamlamak lazım ki kəsən olsun. Yoksa kəsən olmazdı. SK bərabərdir. SB vurulsun. Hamısı görürsün C'dan. Sonra da nöqtədən başlayır. SA bütöv uzunluğu. SY'nin uzunluğu 3'dür. SK'nın uzunluğu. Bura bura 12'dir. Buradan bura 9. Toplayan edəcək 21. Bərabər SB'nin uzunluğu X'dir. Onu aktarırıq. SA'nın uzunluğu tapdıq 15. Və ya tapmışdıq. Deməli tərsini yazsın. X'de bərabər olacaq. 3 vurulsun 21 bölünsün 15. İşte x çaparsa 3'e. Bu da qalacaq 1. Bu da qalacaq 5. 21'i de bölürük 5'e. O da olacaq 4'dan 5'de 1. Yani 4'dan 12 edəcək. Yani cevap D variantı. Deyir ki, A noktasından radius 3 cm olan çevreye B ve C noktadan toxunan 2 düzgar çekilmiştir. Stop. Demek A noktası çevrenin xaricindədir. Yani çevre çekirik. Belə. Bir tane A noktası götürək. Bu A noktasının çevreye 2 tane toxunan çekeyim. Bir belə. Bir de belə. Bunlar sıfır kalıyak belə. Bu toxuma noktaları. Burada deyir ki, radius 3 cm çevrenin B ve C noktalarından toxunan 2 düzgar çekilmiştir. Toxuma noktasının biri B'dir, biri C. Mərkəz həmişə bu toxuma noktalarından biraz geridə durur belə. Biz də radiusdan söhbət gedirsə, biz mərkəzlə bu toxuma noktalarını birləşdirəcəyik. Ki radiusdan danışa bilək. Biz də bilirik ki, radius toxuma noktasində toxunana perpendikulyardır. 90 dərəcə məlidir. Həmişə. Bu radiusun uzunluğu 3 cm'dir. 300. Sonra şəraitimizin arxasını oxuyaq. A nöqtəsində çevrənin mərkəzinə qədər olan məsafə 5'dir. A nöqtəsində çevrənin mərkəzinə qədər məsafə deyirsə, deməli birləşdirməliyik. Bu AO məsafəsi 5'dir. Yazıram AO bərabərdir 5. Sonra deyir ki, BC parçasının uzunluğu tapın. BC parçası deyirsə, BVC nöqtələrini birləşdirməliyik. Bak, bu parçanın uzunluğu istəyir. BC bərabərdir suala. Aha. Biz də bilirik ki, toxunanların kəsişmə nöqtəsindən mərkəzə belə düz xətt parçası çəkilibsə, onda bu düz xətt parçası həm tənbələn rolunu oynayır, həm də median rolunu oynayır. Tənbələn, yəni bu çıxdığı bucağı yarı bölür. Həm də median rolunu oynayır. Bu toxuma nöqtələrini birləşdirən BC parçasını bir dənə K nöqtəsində həm yarı bölür, həm onun perpendikulyarı olur.
Həmişə. Və 90 dərəcə yana. Həmişə. Və AB toxumların kəsim nöqtəsindən, toxumların kəsim nöqtəsindən toxuma nöqtələri qədər məsafələri bərabərdir. Həmişə. Yəni burada yuxarıda da iki tane düz bucaq, yuxarıda da bir düz bucaq alınıb. ABO. Aşağıda da ACO düz bucaq alınıb. Yəni bu düz bucaqlı bucaqlar kongruentdir. Və bizə dedi ki, AO məsafəsi 5'dir. AO məsafəsi 5'dirsə, biz ərazisi 3 bildik. OC məsafəsi 3'dirsə, buramız ora bizə lazım deyil əslində. O önəmli deyil. Bax, fikir verirsiniz, yuxarıdakı düz bucaq bucaqlarına fokus tüyü bir qıratını çəksəm. Belə fokus tüyü bir qıratını çəksəm belə. A B O və buradan bir dənə toxunan demiş. Yündürün yedirmiş də belə. Bu da K. Deməli AB-nin uzunluğu bizə verilibdir. Buranın verilibdir 3. Buranın 3 tapdıq. A-nın buranın uzunluğu oldu 5. Buranın artıq düz bucaq bucaq olduğu üçün avtomatik olaraq AB-nin uzunluğu tapacaq 4. Bu da düz bucaq təpəsindən hipotenuzu endirmiş hündürlük olur. H. H-ın düsturu var da. H vurulsun hipotenuz 5. Bərabər katetlər hasil. 4 vurulsun 3. H da bərabər 12 bölünsün 5. Bu da 5'dir ha bu. Bu da 2'dan 5'dir. 2 yana 2,14'dir. Yani H'ın biri buradadır, biri de aşağıdadır. Dedim bak, bunlar bu yukarıdaki düz bucağı şubucağın aşağıdaki düz bucağı şubucağ kongruent, yani beraber. Demek hündürlükler beraber olacak. Ona BC mesafesi beraber olacak. 2 vurulsun H'a. O da beraber olacak. 2 vurulsun 2,14'e. O da olacak 4,18'e. Cevap B variantı. Bucağ ABC 30 derecedir. A, BC. Bu bucağ 30 derecedir. Ne deyirsə yazırıq. Bucağ YAD 20 derecedir. Y, AD. Bura 20 derecedir. Sonra bucaq DKC'nin dərəcə ölçüsünü tapın deyir. DKC bu bucağın dərəcə ölçüsünü istəyir. Yazıram X, bilmirəm. Başlayırıq əməliyyata. Bax görürsüz ki, bu 30 dərəcə bucaq daxil çəkmiş bucaqdır. Onun bir ayağı Y'nin üzərindədir, bir ayağı C'nin üzərindədir. Demək YC qövsünü sökəyəm. Biz də demişik ki, daxil çəkmiş bucaq sökəni qövsünün dərəcə ölçüsünün yarısına bərabərdir. Yəni YC qövsü olacaq 60 dərəcə. Bu YC qövsündən sökənən başqa bir bucaq da var. D bucağı. Bu da daxil çəkmiş bucaqdır. Bu da YC qövsündən sökəndiyi üçün burada olacaq 30 dərəcə. Aha. Deməli burada 20 dərəcə. Bu 20 dərəcəni də elə bilə verməyibsə. Biz bilirik ki, çevrə xaricindəki nöqtədən çevrə ilə toxunan kəsən çəkilibsə, bu kəsənlər arasındakı böyük qövsdən, bax bu BD qövsündən, BD qövsündən kəsənlər arasında qalan bu kiçik qövsü çıxıb 2-yə bölsək, bu bucağı tapacağıq. Yəni BD qövsü çıx, YC qövsü böl 2 bərabər olacaq 20 bucaq A-ya, yəni hərflərin köməyi yazım, sonra yazacağam. BD qövsünü axtarırıq. BD qövsü qalır yerində çıxılsın. YC qövsü 60 dərəcə bölünsün ki, bərabər bucaq aldı 20 dərəcə. Nəsə burada hesablasaq, BD qövsünün dərəcə ölçüsünü tapacaq 40, 100 dərəcə. Bura oldu 100 dərəcə deməli. Aha. Bu C bucağına fikir verirsəz, bu C bucağı. C bucağının bir ayağı D-nin üzərindədir, bir ayağı B-nin üzərindədir. Demək o da DB qövsünün sökənir. Bu da daxil çəkilmiş bucaq olduğu üçün o da sökənin qövsünün dərəcə ölçüsünün yarısına bərabərdir. 100-ün yarısı olacaq 50 dərəcə. Burada da üç bucağını fikir verirsinizmi? DKC üç bucağı. Üst bucağın daxil bucağının cəmi 180 dərəcə olduğu üçün x dərəcə olacaq. 30 ilə 50-nin cəmi 80 edəcək. 180-dən 80 çıxarsınız qalacaq 100 dərəcə. Məsələn. Şərtdə deyir ki, AB və AC mərkəzi 10 nöqtəsindən 10 çevrəyə toxunanlardır. DS 12-dir. DS-nin uzunluğu 12. DS 12-dirsə demə bu 6-6 bölünür. Çünki diametr mərkəzi yarı bölünür. Bucaq BAC 60 dərəcədir. Bu bucaq 60 dərəcədir. Sonra deyir ki, BD vətərin uzunluğunu tapın. BD vətərin uzunluğunu axtarırıq. Buraya yazırıq x. Belə. Biz bilirik ki, bu toxunanlar bir-birinə bərabərdir. Aha. Və buradan biz belə birləşdirsək, deməli B ilə C-ni belə birləşdirsək, B ilə C-ni belə birləşdirsək. Bu niyə birləşdirir amma? Çünki belə bir xassə var ki, diametrə sökənən daxil çəkilmiş bucaq 90 dərəcədir. O nöqtəyə nəzərdən. Yəni burada 90 dərəcə olsa, deməli burada düz bucaq yaranır. Aha. Sonra. Bir də bunu belə birləşdirəsə olsaq, belə. Mərkəzinə. Bu da radius olduğu üçün bu da 6 olacaq. Deməli bu median 6-6 bölünür. Belə. Sonra bura 60 dərəcə verilir. Biz də bilirik ki, bu toxunanlar arasında qalan bucaq ilə həmin toxunanlar həmin bucağın qarşısında duran BC qövsünün dərəcə ölçüsü 180 dərəcəyə bərabərdir. Onda 180-dən 60 çıxana qalacaq 120 dərəcə. Yəni bu düsturlardır. Bu düsturları mükəmməl bilmək lazımdır. Bu da bu bucaqda mərkəzi bucaqdır. Fikir verirsinizmi? Bu mərkəzi bucaq radius arasında qalan bucaq deyilir. Mərkəzi bucaqda sökənin qövsünün dərəcə ölçüsünə bərabərdir. Deməli bura 120 dərəcə olacaq. Onda 120 dərəcənin bu da görürsüz bərabər alınmış bucaqlar. Fikir verirsinizmi? B, O, C. Tərəflər bərabər. Bərabər alınmış bucağın da biz bilirik ki, oturacaq bütün bucaqları bərabərdir. 120-dən 180-dən 120 çıxana qalır. 60, 62 2-yə bölsəm 30 30 çıxacaq. Bu 90 dərəcəni silək burdan, əlimizə yanımızda dolaşmasın. 30 dərəcə 30 dərəcə. Onda bu düz bucaq bucaq idi axı. Avtomatik bir bucaq 30 dərəcə isə bir bucaq olacaq 60 dərəcə. Biz də bilirik ki, 30 dərəcə bucaq qarşısında düz bucaq bucaqdan yerə söhbət. 30 dərəcə bucaq qarşısında duran katet hipotenuzun nəyinə bərabərdir? Yarısına bərabərdir. Ona görə x də olacaq 6.
Şərt edir ki, dəzgahın qolları diametr AB olan yarım dairə üzərindəki K nöqtəsinin K nöqtəsində bərkidilmişdir. Dəzgahın qolları K nöqtəsində bərkidilmişdir. AK və BK qolları uzunluğu dəyişə bilir və bu zaman K nöqtəsi yarım dairə üzərində hərəkət edir. Hərəkət zamanı K nöqtəsi deyil, yarım dairə üzərində hərəkət edir. Hərəkət zamanı alfa bucağı ən az 30 dərəcə, ən çox 45 dərəcə olursa, beta bucağı hansı aralıqda qiymətlər alar? Demək, alfa bucağı ən az 30 dərəcə ola bilir, ən çox da 45 dərəcə ola bilir. Alırsa deyir, beta bucağı hansı aralıqda qiymətlər alar? Aha, bir dəqiqə. Burada mənimlər. Bu AB diametridir da, yarım çevrəsi AB diametridir. Yəni burada mərkəz burada bir yerdədir. Biz də bilirik ki, diametri sökənən daxil çəkilmiş bucaq 90 dərəcə. Yəni bura 90 dərəcədir. Aha. Deməli alfa beta da iti bucaqda olduğu üçün alfa plus beta da olacaq 90 dərəcəyə. Aha. Biz betanı tapmaq üçün 90 dərəcədən alfanı çıxmalıyıq. Ona beta da bərabər olacaq. 90 dərəcədən çıxacağıq. Bax bu aralığı. Yəni alfa hansı aralığa düşür? Alfa daxildir. 30 dərəcə, yarım açıq yarım interval deyirlər. Açıq interval deyirlər də buna 45 dərəcə. Heç bir daxil deyil. Yox, olursa deyir. Demə bunlar daxildir. Çünki olursa deyir. 30 dərəcə 45 dərəcə olursa daxil deməliyik. Bərabərlik var. Aha, 90 dərəcə çıxırıq. Bax bu aralıq 30 dərəcə, 45 dərəcə. Ədəddən aralıq çıxanda uzlar yerini dəyişir. 90-a 45 yazıq, əvvəlki uca yazırsınız. 45 dərəcə. 90-a 30 çıxıb buraya yazırsınız, 60 dərəcə. Deməli beta bucağı 45-60 arasında qiymətlər alacaq. Şərtə deyir ki, qövs BND çıx qövs YMC bərabər 40 dərəcə və bucaq BCD bərabər 70 dərəcə olarsa bucaq ABC-nin dərəcə olsun tapdır. Aha, BCD B, CD qövsü 70 dərəcədir. Və bu bucaq 70 dərəcədir. Qövs BND haradır? BND qövsü buradır. Bu qövsünə YMC qövsünün fərqi 40 dərəcədir. Bunların fərqi 40 dərəcədir. Ha, aha. Demək bu belə, bu heç öz yerində. Bura 70 dərəcədirsə biz görürük ki, daxil çəkilmiş bucaq sökəndə qövsün dərəcə olsun yarısına bərabərdir. Onda BND qövsün dərəcə olsun olacaq 140 dərəcə. Yəni bu birinci təniyə görə bu 140 dərəcədirsə əgər 140-dan neçə çıxsa 40 dərəcə alarıq. 100 dərəcədən də. Demək YMC qövsü olacaq 100 dərəcə. Və salam. Bizdən də bu ABC bucağını istəyir, AB bu bucağı. Bu B bucağı da daxil çəkilmiş bucaqdır. O da YMC qövsünü sökən. Görürsüz bir ayağı Y-nin üzərindədir, bir ayağı C-nin üzərindədir. Demək bu da onun yarısına bərabər olacaq. Yəni olacaq 50 dərəcə. Cavab yəni 50 dərəcə olacaq. 101-də deyir ki, xaricdən toxunan iki çevrədən birinin radiusu 1, onların ortaq toxunanın toxuma nöqtələri arasındakı məsafə 6-dır. İkinci çevrənin radiusu toxunan. Deməli bunlar radiusları müxtəlif olan çevrələrdir. Birinin yekə çəkiləcəyi, birinin balaca. Bunlar xaricdən toxunurlar. Belə. Belə. Bunlar mərkəzdən qeyd edək belə. Bunlar mərkəzdən birləşdirən düz xətt həmişə toxunma nöqtəsindən keçir. Bu olsun A, mərkəzin biri. Bu olsun B. Burada deyir çevrələrin, iki çevrənin birinin radiusu 1-dir. Ta ki, iki çevrənin radiusu 1-dir. Bura K nöqtəsi olsun. KB məsafəsi, yəni bu 1 olsun. Radiusu 1-dir. Məsəl üçün, fərq edəmirik, böyük edirik. Toxuma nöqtə arasında məsafə 6-dır. Deməli, bunların orta toxumalarını çəkmək lazımdır. Çünki burada deyir ki, onların orta toxumalarının toxuma nöqtə arasında. Orta toxumalarını deyəndə, elə toxuma çəkəcək ki, ikisinin də toxunsun. Bax belə. Bu formada. Bax bu toxumalarının, orta toxumalarının. Buraya yazaq bir dənə S nöqtəsi, bu da olsun D nöqtəsi. Bu toxuma nöqtələrini mərkəzini birləşdirək. Belə. Bunlar radius olacaq. Bura 1-dir. Bunlar biz də bilirik ki, radius toxuma nöqtəsinə toxunana perpendikulyardır. Bəs salam. Burada da toxuma nöqtə arasında məsafə 6. Yəni C və D orta toxumdan toxuma nöqtə arasında məsafədir. Yəni C-də bərabər olacaq 6-ya. Bizdən soruşur ki, ikinci çevrənin radiusunu tapın. İkinci çevrənin radiusu bu olacaq da. Buradır radiusdur. AK R-dir. Buradır radiusdur. R. Burada düz bucağı trapez sanılır. Görürsünüz bir tərəfi hündürlükdür. Bu radiuslar da bir-birinə paralel olacaq. Niyə? Biz bilirik ki, eyni bir düz xəttdə perpendikulyar olan iki düz xətt bir-birinə paraleldir. Yəni bu trapezin üst və alt oturacaqlar. Sadəcə biz ona perikos baxırıq. Bu da trapezin yan tərəfidir. Bu kör bucaq təpəsinə oturacaq hündürlüyü endirsək belə. Bax belə. Hündürlüyü endirsək. Buraya lazım bir dənə K. Deməli burada düz bucaqlanır. C, K, B-dir. Doğrusu düz bucaqlı olur. Düz bucaqlı biz qarşı-qarşı duran tərəflər bərabərdir. Yəni buranın uzunluğu 1-dirsə, K-sinin uzunluğu 1 olacaq. C-dən uzunluğu 6-dirsə, B-nin uzunluğu da deməli, vəssalam. Bura dedik ki 6-dirsə, KB-nin uzunluğu 6 olacaq. Və burada buranın uzunluğu zbor R-də axı. Demək AK məsafəsi olacaq. Bunu biraz səliqə yazın. R çıxaq 1. Ola burada düz bucaq hoş bucaq. Düz bucaq hoş bucaqda Pifagor teoremini istifadə edib biz radius tapacağıq. Yəni hipotenuzun kvadratı R kvadrat bərabərdir. K tilən kvadrat yazalım. R çıxsın 1-in kvadratı. Üstə gələk 6-ın kvadratı. Yəni bu düz bucaq hoş bucaqdan söhbətdir. Bax bu düz bucaq hoş bucaqdan. Onda R kvadrat bərabərdir. R kvadrat çıxaq 2R plus 1 plus 36. R kvadrat istilak edəcək. Mənfi 2R bərabər olacaq. Mənfi
37'ye. Evde beraber olacak. 13 tam 15'e. Yok. Orada mı elimi yapıyoruz spirolla? Ha, R plus 1. Bəli, bəli. Spira bakmıyorum. Yani. Düz değilsin. Haklısın. İpidonuz R plus 1. Bəli, bəli. Biçim yayındı mənim. R plus 1. Bura R plus 1'di. Ondan önce səhv getdi. Bak öyle. Uzbor uzunluğu R plus 1. R plus 1'in vörtəsi kvadrat bərabər. R çıxısın 1'in kvadratı plus 6'ın kvadratı. R kvadratı da görək. 2 R plus 1 bərabər. R kvadratı çıxaq. 2 R plus 1 plus 36. Hər tərəfdə R kvadratı istifadə edəcək. 4 R bərabər olacaq. 1 R istifadə edəcək. 36 R də bərabər olacaq 9'a. Sür. Hətta deyir ki, mərkəzi 10 nöqtəsi olan çevrədə adi və asi adi və asi çevrə toxunanlarda buza AOC 70 dərəcə görürük. Buza ABS-ni tapın deyir. Bura B'dir. ABS, ABS uzan istəyirsən, yəni bura X'dir. Burada radiusdur bu R. Bu da radiusdur R. Mərkəzin keçən hissədə axılın görə bura diametre sayılır. Bura özümün K yazım. Düzəlsin. KS diametre. Biz də bilirik ki, radius toxuma nöqtəsində toxunanlar nədir? Perpendikular 90 dərəcə. Burada düz bucaq alınır. AC o düz bucaq bucaqdır. Düz bucaq bucağın iti bucağının cəmi 90 dərəcədir. Bura 70 isə bu bucaq olacaq. 20 dərəcə. Aha. Biz də bilirik ki, bir nöqtədə çevrə çəkilən iki toxuna bir-birinə bərabərdir. Bura ilə bura bərabərdir. Yəni AC ilə AD bərabərdir. Bunu bilirik. Sonra burada düz bucaq bucağı alınır. Bura 20 dərəcədir. Bura yarı 70 dərəcədir. Lap bunun qonşu bucağını tapa bilərik. Ehtiyacı varsa. Və D ilə onu belə birləşdirə bilərsiniz istəsək. Belə D ilə onu birləşdirsə bu da olacaq radius. R. Bu da 90 dərəcəyə yetirəcək. Belə. Çünkü radius toxuma nöqtəsindən toxunana nədir? Perpendikular. Aha. Bura deməli radius bu da radiusdur. OC də radiusdur. Eyni zamanda bunu yazdıq. Deməli bu X bucağı bu X bucağına bir dənə toxuna çəkiblər, bir dənə kəsən çəkiblər. Bu da aydın məsələdir. Bu yarım çevrə alınır belə 90 20 dərəcə. Deməli biz bilirik ki çevrə xəzindəki nöqtədən, bax çevrə xəzindəki nöqtədən çevrəyə bir dənə toxuna, bir dənə kəsən çəkilərsə, bu toxunanın kəsən arasında qalan bucaq eşit o da lazım deyil. Bura 70 dərəcə isə burada 70 dərəcə olacaq. Çünki mərkəzi bucaq çökəndə qövsün. Bura nəm F yazım. F, FC qövsü. Mərkəzi bucaq çökəndə qövsün dərəcə olsun bərabər. Bura olacaq 70 dərəcə. Bu da aydın məsələdir. Sonra nə çatışmır? Bir dəqiqə, bir dəqiqə, bir dəqiqə, bir dəqiqə. 90 dərəcə. Burada konkret şu, ha, bu tam böləndir da. Mən ha o tam böləndir. Tam böləndir. Ha, bura olacaq 20 dərəcə. Deməli burada konkret düz bucaq var. Bu da olacaq 70 dərəcə. Və salam da. Onda bura 90 dərəcə, bura 90 dərəcədir. Bunun qonşu bucağını tapa bilərik. Üçü açıq bucağı tamamlayaraq 70 70 140. Bura olacaq 40 dərəcə. Burada düz bucaq. Yəni düz bucağa görə düz bucaq düz bucağa görə x 50-dir də. Bəli, zubor götürsəydik ACB 3 bucağında da bura 40 dərəcəsi, bura 50 dərəcəsi olardı. Elə də yazma olardı. Bəli. Şərtdə deyir ki, divar saatının uzunluğu 15 sm olan AB rəqqası sükunə halında saatın aşağı hissəsindən, yəni çərçivəsindən 1 sm məsafə dayanır. Stop. Demək bu rəqqasının uzunluğu 15 sm-dir. Oh, 15-ə bax ey. 15. Aha. Və bu sükunə halında bu aşağı hissəsi, yəni AB rəqqası sükunə halında saatın aşağı hissəsindən, yəni çərçivəsindən, bu çərçivədən 1 sm məsafədə dayanır. Yəni B-dən bura qədər məsafə, aşağı məsafə deyəndə hündürlüyündür istə belə. Bura hündürlük daha görəcək. Bura yazım K. Bura 1 sm. Ona zubor uzunluğu olacaq 16. Nəysə. Sonra deyir ki, hərəkət zamanı bu məsafə ən çox 7 sm M və N nöqtələrində olur. Yəni yuxarı yerləndirsə yuxarı qalxır da yerlənsə kimi. Yuxarı qalxanda yerlənən adi görürsüz özümüz yerdə yuxarı qalxırıq. Bu məsafə ən çox nə qədər olur? 7 sm olur. Yəni 7 sm hündürlüyə qalxır. Yəni bura 7 olacaq, bura 7 olacaq. Belə. Yəni M bu məsafə ilə bu məsafə 7 olacaq. Yer yəni çərçivədə. Sonra deyir ki, buna görə rəqqası hərəkət trayektoriyasının ən kənar M və N nöqtə arasındakı məsafə neçə sm olar? Yəni M və N nöqtə arasındakı məsafəni istəyir bizə. Bax bu məsafəni bizdən tələb edir ki, o sm neçə olacaq? Aha. Burada deməli fikir verirsiniz, bu üç bucaq M, A, N üç bucağı bərabər almış bucaq oldu. Çünki M ilə bu M A, M-dir. A-yəndə bu rəqqası xəyali hissəsidir, xəyali görüntülərdir. Bu rəqqasın özüdür yəni. Yəni burada bu rəqqasın uzunluğu nə qədər idi özünün sükunə halında 15 sm. Deməli bunlar 15 15 olacaq. Həmin rəqqasın şey o dirəyidir, qalxıb gedir gəlir belə. Nəysə. Və burada bərabər almış bucaq alınırsa, bu da məsafə bu sükunə halında çərçivəyə perpendikular olur axı. Deməli burada 90 bu 15-i sinə nəyə yazaq? Qrafda yazım ki AB bərabərdir 15. Sükunə halında bu çərçivəyə perpendikular olur axı, yəni 90 dərəcə mətirir. Bura nə bir dənə K-da zaten yazaq. Yox, K yazmışıq, K yazaq F. Nəsə bir hərf də yazaq da. Yazaq F. Nəysə. Burada yarı bölünür. Yəni M-in məsafəsi burada yarıya bölünür. Onu demək istəyirəm. Belə. Sonra burada görürsüz yarım çevrə alınır belə. Görürsüz, yəni çevrənin bir hissəsini belə cızır da, belə deyək. Yarım çevrə alınır. Deməli burada radius MA-dır, AN-dir, AB-dir, radius rolunu oynayır. Bizə bilir ki, mərkəzdən həm də vətəri indirmiş perpendikular vətəri nə deyir, yarı bölür. O heç, onu tapacaq. Bəs salam, bura 1-dir, buranın uzunluğunu elə bir verməmişdi. Deməli bura 7-dirsə, baxın bura 7-dirsə. FK məsafəsi 7-yə bərabər olacaq. Yəni burada bura nə bilim, bir dənə
P yazar, bura Q yazar. Burada düz bucaqlı alınır. Yani P, M, N, Q düz bucaqlıdır. Düz bucaqlı biz bir şey qarşı-qarşı duran tərəflər bərabərdir axı. Bura 7-dirsə, bura 7-dir. Deməli FK da bunlara paralel olduğu üçün o da 7 olmalıdır. Deməli bura olacaq FB-nin uzunluğu 6. Bura zubor uzunluğu AB məsafəsi 15 idi axı. Onda biz AF məsafəsini tapmaq üçün 15-dən 6 çıxanda buranı tapacaq 9. Burada düz bucaqlı üç bucaq alınır axı. M, F, A. 15, 9, 12 üç bucağı. Pifagor üçlüyü. Burada 12 olacaq. M'nin olacaq 24. Çünki M ve N noktası arasında bir məsafəni istəyir. 42-ci sual. Bir nöqtədən çevirə 2 toxuna çəkilmişdir. Stop. Bir dənə çevirə çəkirik. Məsələnin axırı kimi oxumadan avtomatik çəkilir. Sonra yadımızdan çıxacaq. A nöqtəsindən çevirə 2 dənə toxuna çəkirik. Bir belə. Bir belə. B nöqtəsi, C nöqtəsi. Sonra deyir ki, həmin nöqtədən toxuma nöqtələrinə qədər məsafə 15 cm. Biz bilirik ki, bu toxuma toxunağı kəsmə nöqtəsindən toxuma nöqtələrinə qədər məsafə bərabərdir. AB 15 isə AC 15'dir. Sonra deyir toxuma nöqtələri arasındakı məsafə 24. Toxuma nöqtələri BC. Bunları birləşdirsək bu məsafə 24 olacaq. Onu bir kənara yazaq hələ ki. Çünki iş görəcək burada. Çevrənin radiusunu tapın deyir. Çevrənin radiusunu hesablayın. Çevrənin radiusunu söhbət gedirsə deməli mərkəzin qurulması. Mərkəz demişdi ki toxuma nöqtələrindən biraz geridə olur və burada yerləşir. Deməli radiusdan söhbət gedirsə deməli bu vətənin uzun nöqtələri ilə radiusda birləşməlidir belə. Mərkəz birləşməlidir üz üstə. Bunlar da olur radius. R R. Və görürsüz ki bu o A nöqtəsi onun birləşməsindən ötürü ölür. Bu da tənbələr olmalıdır. Yəni bu bucaqla bu bucaq bir-birinə bərabər olacaq. Nəysə. Və biz bilirik ki radius toxuma nöqtəsindən toxunana perpendikulyardır. 90 dərəcə bu 90 dərəcə məyətdir belə. Deməli yuxarıda ABO düz bucaq üç bucaqdır. Biz də bilirik ki bu AO AO toxunanların toxuma nöqtələrinin birləşən parçaya nə olur? Həm perpendikulyar olur, həm də onu yarı bölür. Belə. Bu nöqtədə yazaq buranın bir K nöqtəsi. K nöqtəsidir. Bu BC-nin uzunluğu 24 idisə deməli 12 12 bölünəcək. 12 12 bölünəcək belə. Və salam. Burada fikir verirsiniz, düz bucaqlı üç bucaq alınır. A, K, B. A, K, B düz bucaqlı üç bucağında AK məsafəsini tapa bilərik. Pifagor üçlüyünə görə. 9, 12, 15 üç bucaq. AK-nın uzunluğu olacaq 9. AK-nın uzunluğu 9 isə, deməli biz burada digər uzunluğu da tapa bilərik. Yəni biz bilirik ki, düz bucaqlı üç bucaq, K-nın məsafəsindən həmin X yazsa, belə X. Düz bucaqlı üç bucağın düz bucaq təpəsindən hipotenuzun endirmiş hündürlük, hündürlüğün kvadratı, hipotenuzun bölündüyü hissələrin hasına bərabər, M vurulsun, M üstünün əsasən, 12-nin kvadrat bərabərdir, 9 vurulsun x-ə. Onda x-ə bərabər olacaq. 144 bölünsün. 9. Bir dəfə 16 düşür. Buranın uzunluğu oldu 16. Yəni 16. Və salam. Burada da düz bucaq üç bucaq alınır. Fikir verirsinizmi? Düz bucaq üç bucaq. Lap buradan tapa 16 oldu. Burada 9. Burada 16, 12. Onu radius tapa bilərik. Düz bucaq üç bucaqdan istifadə edirik. R tapa bilərik. R kvadrat bərabərdir. 12-nin kvadratı 144 idi. Plus 16 kvadrat 256. Bu da edir 400. R də bərabər olacaq 20-yə. Yəni çevrənin radiusu olacaq 20. Söhbət bu düz bucaq üç bucaqdan gedir, bax. Bilmirəm şəkil deyəsən yaxşı görür düşmədi. Bax biraz yaxınlaşdırım bax burdan. Belə. Bax, deyir ki, D düz xəttidir. Bu D düz xəttidir. Radius 5 cm olan A mərkəzi çevrəyə C nöqtəsində toxunur. Aha. Bu A mərkəzidir. Deməli bunu belə birləşdirsək bu radius olacaq. Radius da bir toxuma nöqtəsində toxunan perpendikulyardır. Deməli radiusun uzunluğu 5-dir. Şəkil eləyir. Və radius 2 cm olan çevrənin B nöqtəsi mərkəzinə keçir. Aha, bu D düz xətti. Bu radius 2 cm olan çevrənin mərkəzindən keçir deyir. Sonra deyir ki, C-də 10 cm-dir. Bu C-də məsafəsi 10-a bərabərdir. Sonra deyir ki, çevrələr arasındakı ən qısa məsafəni tapın. Çevrələr arasındakı ən qısa məsafəni tapmaq üçün, ən qısa məsafəni tapmaq üçün, onların mərkəzi nöqtələrini birləşdirməlisiniz birincisi. Mütləq. Çünki çevrələr arasındakı ən qısa məsafə mərkəzlərini birləşdirən parça üzərində yerləşir. Bax, bu nöqtə ilə, bu halqaların kəsişmə nöqtəsi ilə, yəni bu halqa, yəni bu BA parçasının bu çevrələrlə kəsişmə nöqtələri arasındakı məsafə, məsələn bura yazım F, bura olsun ki, FY məsafəsi bu çevrələr arasında ən qısa məsafə sayılır. Ən qısa. Bu məsafəni tapmalıyıq. Bura yazaq X məsəl üçün. Bu aydın məsəl ki, bu radius B-də 2-dirsə, BF-də 2-yə bərabərdir. Bura radius 5-dirsə, YA-dır radiusdur, o da 5-dir. Burada aydın məsəl ki, düz bucaqlı üç bucaq alınır. Fikir verirsinizmi? B, C, A düz bucaqlı üç bucaq. Bunda BC-nin uzunluğu olacaq 12, 12 cəmi 12-dir. Bura 5-dir. Pifagor teoreminə görə BA-nın uzunluğu olacaq 5, 12, 13 bucaqdır. 13 olacaq. Onda 2 ilə 5-in cəmi edir 7. 13-dən 7 çıxanda bura olacaq 6. Demək çevrələr arasında ən qısa məsafə olacaq 6. Demək ABD-ni tapdıq. Çevrədə AC və AD vətələr paraleldir. Bu paralel şərtini istifadə edəcəklər. Bu paraleli elə belə vermir. AC paraleldir. BD bir dənə hesab edə olmadı. Qövs AMC. Üstə görə qövs BND. Bərabər 200 dərəcə. Olarsa bucaq ABD-ni tapdıq. Bucaq ABD
Bərabər sualla. Bunlar paralel düz xətlərdirsə, deməli AB kəsənə görə bu bucaqla bu bucaq daxil çarpaz bucaqlardır. Yəni bura alfadırsa, bura da alfadır. Məsəl üçün. CD kəsənə görə də bu bucaq betdədirsə, bu bucaq betdədir. Bunlar daxil çarpaz bucaqlardır. Burada alfa bucağı CB qövsünə sökəm. Onun CB qövsü olacaq alfa. Bu alfa bucağı da AD qövsünə sökəm. Bu da olacaq alfa. Sonra beta bucağı özü də AD qövsünə sökəmsə, demək belə çıxır ki, belə çıxır ki, beta bu alfanın yarısı olacaq. Yəni daxil çəkmiş bucaq sökən qövsün yarısına bərabərdir. Burada olacaq alfa. Eyni zamanda bu alfa çarpı bu beta da bu alfa çökəm deyə beta da bu olacaq alfa. Belə. Nəsə, qövs IMC. IMC qövsü ilə BND qövsünün dərəcə ölçüləni cəmi 200 dərəcədir. Bu 200 tam çevrə 360 dərəcədir da. Bu 200 dərəcə isə alfanın payına nə düşəcək? 360 ilə 200-ün fərqi. Bu da 160 dərəcə edəcək. 4 alfa bərabər 260 dərəcəyə. Alfa bərabər olacaq 40 dərəcəyə. Bizdən də ABD uzanı soruşur. A, BD. Bunu alfa ilə işarələmişik. Bu da olacaq 40 dərəcə. Göz şərtinə deyir. Deyir, tərəflər çevrəyə toxunan düz bucağın təpə nöqtəsində həmin çevrəyə ən qısa, ən yaxın məsafə 13 sm olarsa çevrəyə nəzər tutmalı. Amma söhbət düz bucaqdan gedir. Bir dənə çevrə çəkək. Bu bizim çevrəmiz. Düz bucaqdır. Düz bucağın dərəcə ölçüsü bilirik ki 90 dərəcə. Düz bucağın tərəfləri bunu çevrəyə toxunur deməli. Bir belə. Bir belə. Deməli, bura olsun C, bura olsun A, bura olsun B. Mərkəzə burada olacaq. Düz bunların qarşısında, toxuma nöqtənin qarşısında. Niyə? Biz bilirik ki radius toxuma nöqtəsində toxunan nədir? Perpendikulyar. Demək bura nə alınacaq? Kvadrat. İkidə R, R isə demək CB də R-ə bərabərdir. Radius çünki. AC də R-ə bərabərdir. Radius çünki. Yəni burada düz bucaqda C, A, O, B kvadrat. Nəysə. Burada bir tərəfə çevrə toxunan düz bucağın təpə nöqtəsindən həmin çevrə ən yaxın məsafə olmuşdur. Ən yaxın məsafə söhbət gedir. Onu C nöqtəsindən onu birləşdirsək, mərkəzi birləşdirsək. Buraya yazaq bir dənə K. C nöqtəsindən çevrə ən yaxın məsafə CK məsafəsi sayılır. Qrupa burada 13. Və salam. Sonra KO özü də radiusdur, R olacaq. Radiusdur. Sonra deyir ki, çevrənin arasını tapın. Çevrənin arasını tapmaq üçün biz bura Pifaqor teoremindən istifadə edə bilərik. Pifaqor teoremi lazım deyiriz. Burada düz dalaşmış bucağın, bax fikir verirsiniz, CB o düz dalaşmış bucağı. Yəni mən o qrafdan çəkəsə olsam belə olacaq da yəni. C, B, O. Bura radius R-dir, bura R-dir. Hipotenuz da oldu, 13 plus R. Biz bilirik ki, bərabərliyimiz düz dalaşmış bucaqda, hipotenuzun uzunluğu, katetin biri uzunluğundan kök 2 dəfə böyükdür. Ən yüksək budur. Yəni hipotenuz 13 plus R bərabərdir. Katetin kök 2 asılıdır, R kök 2. Belə yazıq, ondan sonra biz həll eləməliyik. Bunu bir tərəf etsəcək, R çıxılsın, R kök 2 bərabərdir. 13-ə, R-i ortaqlıq çıxarsaq, 1 çıxar kök 2 bərabərdir. 13-ə, R də bərabərdir. 13 bölünsün, 1 çıxsın kök 2. Məxrəci ilə sənatı azad edilmək üçün qoşmasını vurub böləcəksiniz. 1 çıxsın kök 2-nin qoşması 1 plus kök 2 olacaq. Ona sürətlə vuracaq. 13 vurulsun, 1 plus kök 2. İndi burada səliqə yazın. İndi pləkənin dinamə şuram qalır. 1-in kvadratı. Deməli, bu məsafə mənfi. 1 çıxsın kök 2 düz yazdım mı? Bir dəqiqə. Mənfi alınıraq. Bir dəqiqə. Niyə oldu? Fikrini toparlayayım bir dəqiqə. 13 plus R, R kök 2 bərabər. Aha. Ha, bu mənfi 13 olacaq. Orada 13 mənfi olaraq. Aysa, mənfi olacaq. Mənfi olacaq. Bəli. Gəl, əvvəldən, onu da belə deyək. Əvvəldən işimizi həll edək. Bir dəqiqə düz deməlim. Bura səhv oldu, bax. Deməli, bura olacaq mənfi 13. Bununla yer dəyişmə deyəndə R kök 2 çıx R bərabər olacaq müsbət 13. Sonra R orta vuru çıxarsaq, kök 2 çıxar 1 bərabər 13. R də bərabər olacaq. 13 bölünsün, kök 2 çıxılsın 1. Bunu qoşmaya vurub bölsək, onda R də bərabər olacaq. 13 vurulsun kök 2 plus 1. Bu da kvadrat fərqidir. 2 çıxsın 1 edəcək. Yəni mərkəzi 1 qalacaq. Yəni R də bərabər olacaq. 13 vurulsun kök 2 plus 1. C variantı. Sadəcə diqqətli olmaq lazımdır. Bilir ki, O mərkəzi çevrədə AB diametridir. Qövs BKN 80 dərəcədir. Bu qövsün dərəcə ölçüsü 80 dərəcədir. Üzərinə yazırsınız. Sonra qövs AMY 60 dərəcədir. Bu qövsün dərəcə ölçüsü 60 dərəcədir. Üzərinə yazdım belə. Sonra deyir ki, bucaq ACB-ni tapın deyir. ACB bucaq. Bu bucağı istəyir bizdən. X. Burada biz görürük ki, bu mərkəzi nöqtə ilə bu E və Y nöqtələri birləşmədən ötürü ölür. Və onların xətrini dəymirik, birləşdiririk bilə. Bunlar radiuslardır. R, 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 R. Burada mərkəzi bucaq alınır. Biz bilirik ki, mərkəzi bucaq sökəndə qövsün, yəni Y, M, A qövsünün dərəcə ölçüsünə bərabərdir. Yəni burada olacaq 60 dərəcə. Eyni qayda ilə B, O, N üçbucağında da bu O bucağı mərkəzi bucaqdır. O da sökəndə qövsün dərəcə ölçüsünə bərabərdir. Bu da olacaq 80 dərəcə. Və bu açıq bucaq üzərində qurulur deyə açıq bucağın dərəcə ölçüsü 180 dərəcədir axı. 80 60-ın cəmi 140. 180-dən 140 çıxana qalacaq 40 dərəcə. Bu olacaq 40 dərəcə. Aha. Eyni zamanda bura bizə də lazım olmaya bilər. Çünki burada bərabər yanlış bucaqdır. B, O, N üç bucaq bərabər yanlış bucaqdır. Bərabər yanlış bucaqda oturacaq üç bucaqla bərabərdir. 180-dən 80 çıxana qalacaq. 100 dərəcə 2-yə böləndə düşəcək 50 dərəcə. Bu 50 dərəcə olacaq.
Burada 50 dərəcə olacaq. Eyni qayda ilə y, o, a üçbucağı da bərabər olan üçbucaqdır. Yəni bura 60 dərəcə isə 180-dən 60 sana qalacaq 120, 2 bölündə 60 60 düşəcək. Demə bu nəyə ki bərabər olanı? Hətta bərabər tərəf üçbucağı imiş. Amma bizim üçün maraqlı deyil. Demə BC a üçbucağına diqqətlə baxsaq, görərsiniz ki bir bucaq 50 dərəcədir, bir bucaq 60 dərəcədir. Üçbucağın qarşı bucaqların cəmi 180 dərəcə olduğu üçün 180-dən bunların cəmini çıxacaqsınız. O da olacaq 70 dərəcə. O nöqtəsi çevirə mərkəzi. O da 3-dür. Bura O da 3-dür. Yazıram 3. O isə 5-dir. O isə. Zubur uzunluq O isə 5-dirsə, onu avtomatik DS-in uzunluğu tapacaq 2. 5-dir 3 çıxan 2 qalır. Sonra O isə AB perpendikulərdir. O isə radiusu AB vətərinin perpendikulərdir. Biz də bilirik ki, mərkəzdən vətərə indirilmiş perpendikulər vətərin enir, yarı bölür. Yəni AD DB-yə bərabərdir. Deyirsiniz ki, niyə? Niyəsə odur ki, vətərin uzun nöqtələri ilə mərkəzi birləşdirsək, bu bərabər olmuş qızalınacaq. Çünki bu da radiusdur. O isə uzun 5 idi axı. Deməli, bunlar 5 olacaq radiuslar. Deməli, A, O, B, 3 qızalı bərabər olmuş qızalıdır. Bərabər olmuş qızalı tepə uzanı oturacaq indirmiş hündürlük. Həm median, həm tam biləndir. Yəni, o nöqtəyə nəzərdir. Avtomatikada görüşü düz qızalı qızalanır. Bu da düz qızalı qızalıdır. 5, 3, 4, 3 qızalı olacaq. Bu da 5, 3, 4, 3 qızalı olacaq. Bizdən AB vətən uzunluğu istəyirdi. AB-də olacaq 8-ə. 4 ilə 4-ün cəmi yəni. Deyir ki, 30-da. Səhv 222, 30-un sual. ABC 3 qızalının AB və BC tərəflərinin ortasından və B təpəsindən keçən çevrə onun AC tərəfinə toxunur. Hər bir dənə çevrəni çəkək, sonra üzərindən iş görək. Çünki birinci çevrəni çəkmək lazımdır. Bu bizim çevrəmiz. Deməli, ABC 3 qızalının AB və BC tərəflərinin ortasından və B təpəsindən keçən çevrə, deməli, B təpəsindən keçən çevrə onun AC tərəfindən toxunur. Aha. Deməli, B olacaq, bu. AC tərəfindən. Üçbucağın üç dənə tərəfi vardı, onsuz da. AC tərəfi, ASBA tərəfin biri budur. Bu səliqəsiz oldu biraz. Toxum, bura toxuma, bura sıfır qalıyaq. Deməli, B təpəsi də burada, hardasa bir yerdədir. Burada A. Burada olsun C. Aa, belə olacaq. İndi bu orta nöqtə oxşamadır, siz bunun bir tərəfi oxşatmağa çalışın. Bunu çevirən görək. Nətə çəkildim ki, bu C nöqtəsini bacardığım qədər löfənin kenarına aparacağım. Bacardığım qədər. Biraz reallığı əksər etdirsin də yəni. Bax, bu da orta nöqtəsi, elə deyir. Fikir veririz şərtdə nə deyir? Deyir, ABC 3 bucağının AB və BC tərəfinin ortasına keçməlidir. Yəni, ortasına bura K yazın, bura yazım M. K və M nöqtələri bu orta nöqtələrdir. Yəni, AK məsafəsi KB məsafəsində bərabərdir. B məsafəsi MC məsafəsində bərabərdir. İndi şəkildə oxşamasa da, yəni elədir. Ortasına keçir və B təpəsini keçir. Və görürsünüz, çevrə halqası B təpəsini keçir. Və çevrə onun AC tərəfinə toxunur. AC tərəfinə toxunur. Bu olsun P nöqtəsi, toxuma nöqtəsi. Aha. Sonra deyir ki, AB 3-dür. AB-nin uzunluğu 3-dürsə, zubur uzunluğu 3-dürsə. Ona bu 1.15, 1.15 bölünəcəkdə bu yazıq. Artırmasın. BS 5-dir. BS zubur uzunluğu 5-dirsə, ona bu da 2.15, 2.15 bölünəcək. O da avtomatik baş verir. Bunu hamı bilir. Sonra deyir, AC tərəfi uzunluğu tapın. AC tərəfi uzunluğu, AC də bu. Buranın uzunluğu istəyir bizdən. Buranı bilmirəm, x əsrə. Deməli, fikir verirsin mi? Bak, çevrə xaricindəki nöqtədən, çevrə bir dənə toxunan çəkilib, bir dənə kəsən çəkilib. Biz bilir ki, bu toxunan kvadratı AK ilə AB-nin hasına bərabərdir. Düstur var da, toxunan AP-nin kvadratı bərabərdir. AK vurulsun. Birinci hərfənin köməni yazın, sonra qiymət qoyun. Zubur, AB. Bunu axtarır, AP-nin kvadratı bərabərdir. AK-nın uzunluğu 1.15-dir. 1.15-i ilə 2-də 3 kimi yazaq. Ki, vurman rahat olsun. Vurulsun 3. Bu da AP-nin kvadratı bərabər olacaq. 2-də 9-a. AP-də bərabər olacaq. Bu köşünün altına girəndə 9-dan 3 çıxacaq. Buradan kök 2 çıxacaq. Yəni, bu AP-nin uzunluğu olacaq, üst bölünsün kök 2. Bunun üzərinə yazaq. Keçdi bura. Burada da C nöqtəsindən çevrə bir dənə toxunan çəkilib. Bir dənə kəsən çəkilib. Onu da düstur yazsa PC-nin kvadratı toxuna kvadratı bərabər deyir. CM vurulsun. Zubur uzunluq CB. P. Deməli, CM vurulsun CB. Pitov uzunluq CB. Ona PC-nin kvadratı bərabər deyir. CM uzunluğu 2.15-dir. Bunu da 2.5 kimi yazaq. Vurulsun. Zubur uzunluq CB 5 edir. Bu da olacaq 25 bölünsün 2. Bu da PC bərabər kökünün altına salanda 25-dən 5 çıxacaq. Bu da qalacaq kök 2. Bu da olacaq 5 bölünsün kök 2. Onda AC məsafəsini istəyirsən. Onu x-dən işarələmişik. Bu da olacaq bunların cəmi kök 2-də 8. 3-dən 5-in cəmi 8-dir. İrrasionaldan azad edəcək 8 kök 2 bölünsün qalacaq 2. Bu da olacaq 4 kök 2. Cavab B variantı.